80 axırında kişilərdə spermatozoidlar bədəndən çıxır. Onlar o həmin o qametlər çıxır, o qadın qametlərlə birləşəndə qadın bətnində deməli uşaq əmələ gəlir və həmin uşaqda uşağa lazım olan və anaya lazım olmayan bütün maddələr, kimyəvi maddələr uşağa doldurulur və uşaqla bir yerdə çölə çıxır. Bu cürdə qadın orqanizmi həmin o ona lazım olmayan maddələrdən azad olur. Yadımdadır ki, 10-15 il bundan öncə bir həkim tanış vardı və o dedi ki, yer üzündə elə bir kişi yoxdur ki, ananizmlə məşğul olmasın. Hətta vəzifəsindən və işindən asılı olmayaraq. Onların hamısı bu problemlə üzbəüz olur. Niyə? İnsan özündən spermanı başqa digər vasitələrlə xaric etməsinə deyilər. Yaxud əl vasitəsilə, yaxud bir digər vasitələrlə, ananizm deyirlər buna, yəni dünya termini ilə, İslam dinində isə istimna deyirlər. Cəfər Sadiq əleyhissalam buyurur ki, əgər bir kəs istimna edərsə, o özü ilə cinsi əlaqə etmiş kimidir. Və bundan əlavə istimna edən insan bu zina hökmündədir. Və İslam dinində də hər bir günahın öz həddi var, yəni cəzalandırma həddi. İstimna edənin cəzası 80 şallaqdır. Və bundan əlavə istimnanın psixoloji, ruhu baxımından ziyanı var. Fiziki cəhətdən də həmçin ziyanı var. Çünki insan istimna edəndə beyində sinir sistemi gərginləşir və bununla insan özündən spermanı xaric edir. Yəni, qeyri-təbii yolu ilə. Və bunun da problemləri gətirib çıxardır gözün zəifləməsinə, əsəblərin körlənməsinə, əsəblərin gərgin olmasına, yaddaşın zəifləməsinə. Yəni, istimnanın ruha birbaşa təsiri var. İstimna eləyən insan heyvanla bir səviyyəyə enir. Hətta heyvandan da aşağı olur. İnsanlarda yalnız deyil bu. Misal üçün, meyvədir. Meyvə yetişəndə. Meyvə həmin uşaqdır da. Meyvə nəyə qalır? Bitkiyə lazım olmayan bütün maddələr meyvə ilə bir yerdə tullanır. Yəni, o bəzi insanlar hələ bilir ki, meyvə onlar üçün Allah tərəfindən yaranır. Yox, meyvə o bitkinin həmin o ziyanlı maddələrdən azad olma prosesində əmələ gəlir. Çünki əvvəla qidaların enerji çıxmalıdır. Həmin o enerji virus formatında insan beynində bir fayla çevrilir ki, o da update istəyir, yeniləşmə istəyir, abnovlin istəyir. Və nəhayətdə sən ikinci şəkli televizorda görürsən, üçüncün reklamda, dördüncün internetdə, beşincün küsədə, altıncın bir xanımın səsində, o birisində yerişində və s. də nəhayətdə full update olunur və ondan sonra çıxmaq istəyir. Və çıxmayanda da sən də bu şeyi düşündüyün üçün nəhayətdə nə olur? Sənin belindən həmin o maya axlar tökülür, gəlir xəyalarda yığılır və ağırlıq hiss eləyirsən. Ağrılar başlayır və sən artıq yeriməyə də çətinlik çəkirsən və səhər günü o səni vurub böyrəklər və sıradan çıxardır. Dəhşət ağrılar başlayır və sən başa düşürsən ki, boşalmalısan. Niyə görə belədir? İnsan əgər nəyi, necə deyərlər, yerinə yetirmişsə, nə insanda yarımçıq qalırsa, onun fikri insanın beynində hasil olur. Yəni, insan onu heç vaxt yaddan çıxarda bilməz. Əgər bu enerji bayra çıxıbsa artıq, o zaman insan fikirləşə bilər ki, mənim hansısa görəcək başqa işlərim var. Bunun üçün də İslam peyğəmbəri buyurub ki, hətta kişi hətta dəvənin üstündə belə sizdən bir şey umsa, onu təmin etməlisiniz. Təbii ki, dəvənin üstündə bu şey mümkün olan bir şey deyil. Dəvə birisi də belə əyri-üyrü beli var onun. Sadəcə olaraq, burada bu məsələnin mühümlüyü nəzərə çatdırılır. Əslində, qadınlar kişi psixologiyasının, kişi orqanizmasının, kişilər də qadın orqanizmasının psixologiyasını öyrənib, sonra ailə qursalar, bu daha yaxşı olar. Niyə görə Avropalı insanlar, necə deyirlər, Avropalı insanların yanından açıq-saçıq geyimli qızlar keçəndə onlar çox reaksiya vermirlər? Niyə görə onlar üçün adi bir haldır? Çünki artıq onlar bu arzularına çatırlar. Artıq bunlar o tələbatları ödəyirlər.
Şərq tərəfdə isə tamamilə durum tamamilə fərqlidir. Yəni insanlara əvvəlcədən yəni cinsi intim münasibətin günah olduğu öyrədilir. Bu günah olduğu öyrədəndə artıq necə deyirlər, bir növ o duyğu ilə assosiasiya olunur həmin insanlar. Və bu münasibətə girəndə, gələcək sabahsı gün necə deyirlər, ərə gedəndə, yəni ki qadınlar və ya da kişilər evlənəndə hər cinsi münasibətdən sonra istər-istəməz özünü yəni özlərində günahlandırma hissiyatları duyurlar. Ki gəlin mən bunu belə eləməyəydim, bu düzgün deyil. Çünki artıq bunların hamısı öyrədilmişdi. Ona görə bu intim münasibət haqqında arzular müəyyən dərəcədə sərbəst buraxılmalıdır. Yəni ki imkan daxilində sözsüz ki. Yəni nə qədər çox bastırsan, o qədər də artıq qabarıq şəkildə bir üzə verə bilər. Hətta elmi maarifləndirmə olmalıdır səhvən. Bəli, düşünürəm ki elmi maarifləndirmə olmalıdır. Yəni bir intim münasibət öz-özlüyündə heç vaxt pis deyildir. Bunun özünü pis eləyən də və yaxud da yaxşı eləyən də insanın ona yüklədiyi anlamlar, insanın ona yüklədiyi düşüncələrdir. Statistikaya əsasən deyə bilər ki, qadınların çoxu ginekoloji problemlər səbəbi ilə dünyalarını dəyişirlər. Və bunun da kökündə mintartit deyilən bir şey deyilir ki, bu olmaz, ayıbdır, görənlər nə deyər, filan kəslər nə düşünər və s. Özləri özlərinə problem yaradırlar əslində, amma həyat onların idi. Kollektiv təhtəşür və sürü psixologiyası insanların həyatında çox önəmli izlər buraxa bilir. Yəni, insanların mif olaraq, tarixdən yaşayaraq, ailələrindən, ailə genogramlarından, günü-gündən stereotip halında bir-birlərinə ötürülmələri, deyək ki, qonşum mənə deyər, fala inanma faldan qalma, bunlar bizim kollektiv təhtəşürümü təşkil edir. Yəni, bir anında da mentalitetdir. Və bu mentalitetin üzərinə gedərsək, cəmiyyət tərəfindən dışlanmaya məruz qala bilərik. Amma hər kəs öz-özlüyündə düşüncə və davranışlarını dəyişərsə, həyata olan baxış tərzini dəyişərsə, o zaman bütün cəmiyyəti də dəyişdirmək mümkündür. Onların həyata baxış tərzlərini dəyişdirərlərsə, bu zaman daha məhsuldar, daha zövq verici bir həyat onlarla bərabər ola bilərdir. Kişilər boş-boşuna ananizmlə məşğul olduğu halda, qadınlar burada kişi hormonunun çatışmamazlığı səbəbindən dünyalarını dəyişirlər. Xanımlarda cinsi, necə deyirlər, arzunun bastırılması əsas nevrozlara səbəb olur və digər tərəfdən xoşxasəli şiş olan fibromanın yaranmasına səbəb olur uşaqlıq yolunda. Halbuki hər ikisi, biri yastığı quzaqlayır, biri yorğanı quzaqlayır, tək başını yatır. İnsanın cinsi fəallığı dövrü cinslərə görə fərqlənir. Qadınlarda, kişilərdə bir balaca fərqlidir. Kişilərin cinsi ən fəal dövrü təzadüf eləyir 15-25 yaş arasına. Sonra nisbətən ləngiyir. Qadınlarda isə əksinə. Onlarda bu təsadüf eləyir 30-35 yaş arasında. Və əlbəttə ki, bu o qədər də yaxşı bir şey deyil. Çünki qadınlar aktiv olduğu halda kişilər ləngiyir. Kişilər aktiv olduğu halda qadınlar ləngiyir. Qadınların cinsi yetkinliyi daha tez baş verir. Nəinki kişilərdə. Lakin kişilərdə baş verən kimi aktiv olur, sonra tədricən yavaşlayır. Qadınlarda isə tədricən bu, belə deyək ki, öz pik zirvəsinə çatır. Boşanmaların çoxunun kökündə də bu yataq problemi dayanır. Və bəzi mədəniyyətlər də var ki, çox maraqlıdır. Onlar bu fizioloji xüsusiyyətləri nəzərə alaraq, onların ailə həyat tənzimlənməsi belə idi ki, hər hansı bir yaşlı kişi özündən 15 yaş cavan qızı alırdı. Ondan sonra bu xanım yetkinə çatmışkən, kişi də vəfat etdikcə, deyək ki, 30-35, 40 yaşındakı qadın 20 yaşında bir oğlanla evlənirdi və beləliklə də həm birlik təcrübələr ötürülürdü, həm də fizioloji uyğunluq da hardasa üst-üstə düşürdü. Yəni, bu da çox maraqlı bir təcrübədir bəşəriyyətin həyatında. Cavanlarda bu enerji daha çox olur. Və şəhvətin çoxluğundan tez bazar ailə qururlar və sonradan başa düşürlər ki, bunlar heç bir-birinə tayid deyilmişlər və xasiyyətlər də uyğun gəlmir. Halbuki, vaxtında şəhvətin çoxluğu imkan vermədi, bunlar açıq beyinlə düşünə bilsinlər. Və illərlə insanlar hesab eləmişlər ki, yəni cinsi münasibət qurmaq həqiqətən günah bir şeydir. Yəni insanlar bu üsuldan yalnız evləndikdən sonra istifadə edə bilər. Buna aid çoxlu qadağalar, qanunlar qoyulurdu.
deyək ki, az yaşlı uşaqlar vaxtından tərbiyə olunur ki, filan şey günahdır, filan şey ayıbdır, filan şey etmək lazımdır. Uşaqları tərbiyə edən və digər insanların hamısını başa düşürəm. Yəni, öz niyyətləri yaxşı olduğuna görə bunu edirdilər. Amma əslində, burada ən xırda meyyarı bunlar nəzərdən qaçırıblar ki, bir şeyin həddindən artıq bastırılması, xüsusilə indi münasibətlərin, o şeyin daha da, necə deyərlər, qabarıq çıxmasına gətirib çıxardır. Məsələn, götürək dindar adamları və yaxud da, necə deyərlər, adi, sadə bir həyat sürən Avropa insanını. Adi bir dindar adam intim münasibət haqqında 30-40 dəfə daha artıq düşünür, hansı ki Avropa insanı ilə müqayisədə. Çünki Avropa insanı artıq, necə deyirlər, o tələbatları ödəmək qabiliyyətinə, ödəmək imkanına, necə deyirlər, malikdir. Əgər bir enerji sərbəst buraxılarsa, o zaman sözsüz ki, insan onun haqqında düşünməyinə dəyinməz, yəni daha düşünməz bu şey haqqında. Bu nəyə bənziyir? Mən xırda bir misal verərdim. Əgər bir insanı bir həftə ərzində, necə deyirlər, səhrada saxlasaq, ona yemək verməsək, su verməsək, içmək verməsək, bu insanın beynindən ancaq bir fikir keçə bilər. Necə yemək yedim, necə su içdim və yaxud da ancaq yəni ki, mənim düşüncəmdə budur. Haçan ki, bu ehtiyaclar normal şəkildə insanlar tərəfindən qəbul olunar, o zaman artıq fikirləşə bilər ki, mənim başqa bir işim də var idi. Mən filan şeyi görməliyəm, mən filan şeylə məşğul olmalıyam. Eyni zamanda intim münasibət də belədir. Əgər o həddindən artıq bastırılarsa, o zaman nə olar? İnsan, necə deyirlər, özünü günahlandırma hissiyatları ola bilər. Özünü günahlandırma hissiyatı olanda artıq normal cinsi əlaqəyə də girmək mümkün deyil. Və bu cinsi münasibət zamanı insanın orqanizmində həqiqətən də böyük dəyişikliklər baş verir. İlk növbədə adrenalin artır. Adrenalin artdıqca sözsüz ki, bütün orqanların fəaliyyəti də artmağa başlayır. Ürək qanı qan damarlarına vurur və eyni zamanda bütün duyğular da onlarla bərabər axmağa başlayır. Həyəcan duyğusu, eyni zamanda əgər özünü günahlandırma hissiyatı varsa, onunla bərabər qorxu duyğusu da gəlir. Və ilaxir və s. Yəni, burada söhbətin əsas məqsədi yəni odur ki, bu cinsi münasibət heç bir zaman bastırılmamalıdır. Əgər uşaqlıqdan da olsa, bu adamlara düzgün tərbiyə verilməlidir ki, yəni, bu nə olan bir şeydir ki, küçədə və yaxud da bacada, başqa bir yerlərdə bunu eşidəndə sözsüz ki, tərif olunmuş şəkildə formasını eşidirlər. Məsəl üçün, Amerikada 16 yaşında oğluna atası deyir ki, sənin qız dostun varmı? O yox deyəndə valideynlər öz aralarında məşvərət edirlər ki, işlər deyəsən şulublaşır. Nə üçün? Çünki bir insanın 16 yaşına çatarsa, qız dostu yoxdursa və özünə qapılıbsa, demək, bunun axırı mavili olacaq, ya da dəlixanaya düşəcək, ya stres keçirəcək, ya intihar edəcək və s. Bu enerji negativ formada özünü büruzə verəcəkdir. Bir çox xəstəliklər şəkilində şuuru altı insana bunu təqdim eləyir. Məsəl üçün, xərçəng xəstəliyi, yüksək təzyiq, miqren baş ağrıları. Hamısı bu bastırılmış cinsi arzuların fəsadlarıdır.